Abdullah Zümir, avusu top istiyor Zümir, Zümir. Ötürü top avusu, avusu, avusu! Gol! Avusu Kvabeva, avusu, avusu! Zürich hesabı beraberleştirir, avusu Kvabeva! Ela Bakta hesabı beraberleştirir, avusu, avusu! Qarabağ 27 iyul tarixində UEFA Çempionlar Liqasının ikinci təsnifat mərhələsində cavab oyununa çıxıb. Ağdam klubu İsveçrədə Letzigrund stadionunda Sürixlə qarşılaşıb. Bakıdakı ilk qarşılaşmada rəqibinə 3-2 hesabı ilə qalib gələn Qarabağ səfərdə 2-2 bərabərə qalıb. İki oyunun nəticəsinə əsasən 5-4 üstün olan təmsilçimiz Çempionlar Liqasında üçüncü təsnifat mərhələsinə yüksəlib. Qarabağ klubu rəqib meydanında oynasa da, onlara özlərini yalnız hiss etdirməmək üçün 500-ə yaxın Azərbaycanlı tribunalardan kluba dəstəyini göstərib, Azərbaycan bayrağı dalğalandırıb. Oyundan sonra Qarabağ oyunçuları ilə azərkeşlər arasında maraqlı, səmimi anlar yaşanıb. Qarabağımıza dəstək olan azərkeşlər arasında Kanal 13-ün əməkdaşlarından Anar Orucov, Xəyal Əzizov və digər əməkdaşlarımız da olub. Seconds, 10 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 seconds, 10